Bu sosial şəbəkələr məsələsinə toxunmaq istəyirəm. Orada sosial, da çox belə idarə olunmaz haldadır. Razısınızmı? Bunun bir məsuliyyəti olmalıdır. Məsuliyyəti olmalıdır. Sizin, bizim, məsələn deyirəm də, şəkilimizi verə bilərlər və məsələ, altda bir nəsə bir fikir yazıla bilər. Heç kim bunu soruşturmadan, araşdırma ilk anda hamı hücum eləyəcək, hamı yazacaq. Son analiz məsələsinə çatana qədər artıq işləyəcək. Məsələn, sosial şəbəkələrin təhlükəsi nədir? Əvvəl sosial şəbəkələrə qarşı bir soyuqluq vardı. Heç kim iştirak eləmək istəmirdi. İndi çox aktivdir. İndi nədir? Qabağa alınmalıdır. Aktiv olmaq yox, sosial şəbəkələrin arxasında sürünmək meyli var. Bax, bu təhlükəlidir. Sosial şəbəkələr haqlı haqsız deyir, mən deyəni eləməlisən. Bax, o təhlükəli. İdarə eləməkdir. Bax, o ən təhlükəli məqam odur. Onun da zamana bağlı problemdir. Tutaq ki, sosial şəbəkədə olanlar kimdir? Televizora baxmayanlardır, qəzet oxumayanlardır. Əvvəl televizora baxırdılar, qəzetləri oxudular, sonra Sovetin 90-cı illərdə qəzet oxuyurdular. O Sovetdən qalma bir elita vardı. O elita sıradan çıxdı. Sonra televiziyalar çıxdı. Saytlar yarandı. Saytlar yarandı. İndi o saytlar, o oxunmayan saytlardır. Baxılmayan televiziyalardır. Oxunmayan qəzetlərin tamaşaçılarıdır, oxucularıdır. Axın eləyiblər, sosial şəbəkələrə. O da onları da geri qaytarmaq üçün televiziyalar. Bəlkə orada həm də intellektual komanda orada olmalıdır ki, bir qədər yenilənmək. İntellektual burada bəzən intellekt rol oynamır da. İntellekt rol oynamır. İnsan belədir ki, hissləri ilə idarə olunur da. Bax, mən bayaq söhbətimizdə qeyd elədim. Məsələn, icra başçısının həbs eləyirlər, cəmaət sevinir. Niyə sevinir? Özü də bilmir. Çünki insan hissləri ilə idarə olunur. Hər hansı bir insan haqqında istənilən informasiyanı birinci olaraq emosional dərkini qəbul edir, sonra onun üzərində düşünür. Və bunları nəzərə almaq mütləq lazımdır.